Sumqayıt şəhər sağlamlıq imkanları məhdud olan uşaqlar üçün xüsusi tipli internat məktəbində Yeni Azərbaycan Partiyası Sumqayıt şəhər təşkilatının təşkilatçılığı ilə Milli Qurtuluş Gününə həsr olunmuş tədbir keçirilib. Öncə ümummilli lider Heydər Əliyevin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Daha sonra tədbirdə Yeni Azərbaycan Partiyasının himni video şax vasitəsilə dinlənilib. Tədbiri giriş sözü ilə açan sözü gedən məktəbin direktoru əməkdar müəllim Ayət Kərimova tədbirin əhəmiyyətindən danışaraq bildirdi ki, müstəqil Azərbaycanda yaşanan 15 iyun Milli Qurtuluş günü xalqımızın fəlakətlərdən qurtulub, qüdrətli bir dövlətin bünövrəsinin qoyulduğu gündür. Bu müqəddəs günü tarixə yazan isə ümummilli lider Heydər Əliyevdir. Azərbaycan bugün böyük dövlətlər üçün önəmli bir ölkəyə çevrilib. İqtisadi, siyasi sahədə aparıcı bir dövlətə çevrilən Azərbaycan öz müstəqilliyi yolunda mətin addımlarla addımlayır. Daha sonra söz Yeni Azərbaycan Partiyasının Sumqayıt şəhər təşkilatının sədri mavini Vəzirxan Ənsərova verildi. Vəzirxan Ənsərov bildirdi ki, ulu Öndər Heydər Əliyevin hakimiyyətə qətiyyətinin müdrikliyinin bəhrəsidir. Digər çıxış edənlər Milli Qurtuluş gününün önəmindən, ümummilli liderin uzaq görən siyasətindən və onun layiqli davamçısı Prezident İlham Əliyevin daxili və xarici siyasəti nəticəsində qazanılmış uğurlarından geniş söhbət açdılar. Gülə Əlquliyeva, Elbrus İsmayılov, Dünya TV.